İndi biz Şamaxıya bağlanırıq. Bizimlə birbaşa bağlantıda Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədovdur. Hər vaxtınız xeyir olsun Tahir müəllim. Bugün Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şamaxıya səfər etdilər. Əvvəlcə səfərlə bağlı fikirlərinizi öyrənək. Çox təşəkkür edirəm. Hər vaxtınız xeyir. Bəli, cənab Prezident və hörmətli Mehriban xanım bugün Şamaxıda oldular və istifadəyə verilən bir sıra artıq layihələrin özünə birbaşa baxış keçirdilər və həm bu layihələrə baxışlar keçirilən zaman, eyni zamanda Şamaxının bəzi tarixi abidələrinə baxış zamanı bir daha cənab prezident əhaliyə olan qayğısını və diqqətini göstərdi və bu layihələrin davam etdirilməsi tapşırıqlarını verdi. Eyni zamanda Şamaxı rayonunun sosial-iqtisadi inkişafı çərçivəsində müəyyən sahələrdə infrastrukturun daha da təkmilləşdirilməsi və indiki standartlara, normativlərə cavab verilməsi ilə bağlı bütün müvafiq qurumlara tapşırıqlarını verdi və bütün bu layihələr hal-hazırda davam etdirilir. Qeyd etməliyik ki, bu səfər və bu həyatda keçirilən layihələr yerli əhali tərəfindən çox müsbət qarşılanır və təbii ki, biz çox sevincliyik ki, bu bayram günlərində ölkə rəhbərliyi məhz Şamaxıdadır və bütün əhalimiz adından cənab prezidentə, Mehriban xanıma özlərinin təşəkkürümüzü bildiririk. Tahir müəllim, bəzi kütləvi informasiya vasitələrində yayılan məlumata görə Şamaxı rayon icra hakimiyyətinin əməkdaşları arasında koronavirusa yoluxma faktı qeydə alınıb. Dəqiq məlumatı sizdən öyrənək. Bildiyimiz kimi, mütəmadi olaraq bütün digər rayonlar kimi Şamaxıda da koronavirus infeksiyasının yayılmasının qarşısını almaq üçün bir sıra tədbirlər görülür. O cümlədən mütəmadi testlər verilir. Bu növbəti testlərin birində, bəli, əməkdaşlarımızın birində test müsbət çıxdı və bundan sonra digər bütün əməkdaşlar, o cümlədən mən özüm də hal-hazırda sosial izolyasiya rejimində öz işimizi davam elətdiririk. Daha çox onlayn bağlantı vasitəsilə, heç kimlə təmasda olmamaq şərti ilə fəaliyyətimizi bu cür davam elətdiririk. Təşəkkür edirik Tahir müəllim. Ümid edirik ki, hər şey yaxşı olacaq. Hörmətli tamaşaçılar, xatırladım ki, bizimlə birbaşa bağlantıda Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov idi. Azərbaycanda 149 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb, 134 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 1955 və 1956-cı il təvəllüdlü 2 nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 4271 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyənləşib.